Biz nesil sağlıklı çözdüğü çocuğunlar işte bir et konusu. Nesil, jübasi etine koymuyorlar burada. Nesil sağlıklı biz orada çözdüğümüzde bırakmıyorlar bizi içeri. Kanunlar işlemli bu devlete. Gelin bizi kanunlarına bırakın içeri. O kendi işlemli. Devlet var burada, kanun var burada. Ben kanun hepsinden aşmak edebilirsin. Gel içeri gitmem ben. Sağlıklı içeri. Biz jurnalistik. Bize niye ceza vermişsiniz işte? Devlet yoktu bu ülkede. Niye cevap vermişsiniz jurnalistler? Bugün Bakı Apellyasiya Məhkəməsində gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilir. Məhkəmə prosesi mətbuata açılmasına baxmayaraq, jurnalistlər nəinki məhkəməyə, heç məhkəmənin həyətinə də buraxılmayıb. Jurnalistlərə bildiriblər ki, bu hakim Əlizamin Abdullayevin göstərişidir. Qeyd edək ki, son 10 gündə gəncə işi üzrə heç bir məhkəmə prosesinə jurnalistlər buraxılmayıb. Bu günləri jurnalistika fəaliyyətimin tərkib hissəsi olaraq gəncə işi proseslərinin monitorinqini aparmaq üçün Bakı Apellyasiya Məhkəməsinə gəlmişdim. Məhkəməyə gəldiyim zaman mülki geyimli polis əməkdaşı sonradan kimliyini müəyyən etdik ki, o Yasamalı rayon baş polis idarəsinin əməkdaşıdır. O bizə jurnalistlərin içəri girə bilməyəcəyini dedi. Biz bundan sonra səbəbini soruşdu, bizə heç bir səbəb göstərmədi, heç bir açıqlama vermədi. Əvvəlcə bizdən şəxsiyyət vəsiqəsi tələb elədi, şəxsiyyət vəsiqələrimizi verdi, sonra bizdən press kart tələb elədi, biz press kartlarımızı verdik. Sonra bizə dedilər ki, bir 10 dəqiqə gözləyin, valideynlər əyləşsin, ondan sonra sizi buraxacaq. Hansı ki, çox valideyn də gəlməmiş, çox az adam vardı. Və valideynini buraxdılar, bir 10 dəqiqə oldu, 15 dəqiqə, 15 dəqiqə oldu, 20 dəqiqə, 20 dəqiqədən sonra biz yaxınlaşdıq staja girmək istəyirik. Bizə bildirdilər ki, güya ki, məhkəmədə yeri yoxdur. Hansı ki, bir yalan söhbətdir, dəfələrlə biz məhkəmə proseslərində iştirak eləmişik, bundan da çox adam olduğu zaman məhkəməyə girmişik. Lap elə məhkəmədə yer olmasa belə, məhkəmənin zalında gözləmişik. Amma bizim şanlı polislərimiz bizə icazə vermədilər məhkəmə prosesinə girək. Bu hansı qanunsuzluq? Qanun dövlətində yaşayırıq, yoxsa anarxiyada mı yaşayırıq? Oliqarxları mı idarə edir ölkən, qanunları mı idarə edir? Bu nə dövlət? Hüquqi dövlət, yoxsa polis dövlət? Polisin dediyi keçir, yoxsa hüququn dediyi keçir? Bu nə prinsipdir? Belə jurnalistik olmur. 167-ci maddənin cinayət məcəlləsində 167-ci maddə var. Jurnalistlərin peşə fəaliyyətinə mane törətmək cinayət əməli sayılır. Bizim peşə fəaliyyətimizə mane törətdilər. Nəinki bizə məhkəməyə girməyə, heç məhkəmə zalına girməyə, heç məhkəmənin həyətinə girməyə icazə vermədilər. Belə qanunsuzluq olar, belə dərəbəylik olar. Bu nə ölkədir belə? Kakraza Mehriban Əliyevanın bu gün doğum günüdür. Cənab Mehriban xanım, dövləti idarəyənin ikinci adamı sizsiniz. Görmürsünüz ki, bu ölkədə jurnalistləri sürürlər yerdə. Adi Allahın elementar məhkəmə prosesində buraxmırlar. Belə qanunsuzluq olar. Gəl elə indi bir dəqiqə sizin yanınıza görə öyrənəcəyik biz niyə buraxmırlar. Bax, görürsünüz, bax, görürsünüz, bax, dövlət binasına, dövlət binasına, mənə girməyə icazə vermirlər, bax, qapı, dövlət binasına, dövlət binasına, girməyə icazə vermirlər burada. Görün, necə dərəbəyliydi bura, Bakı Şəhər Apellyasiya Məhkəməsinə, necə bir dərəbəyliydisə, jurnalistik dövlət binasına girməyə icazə vermirlər. Belə dərəbəylik olar. Bizi heç bir əsas göstərmədən məhkəmə salına bıraxmırlar, çəkiliş gedir, ümid edirəm ki, sizin bu çəkilişlə bağlı problemimiz yoxdur. Bizi heç bir əsas göstərmədən açıq məhkəmə prosesində bıraxmırlar. Okey, anladım. Zəhmət desə bizə hakimin nömrəsini verədiniz. Biz bilərdik ki, gəncə işi prosesi. Xahiş edirəm, bizim jurnalist olaraq içəri girməyimizə, siz məhkəmənin işçisiniz, bizi imkan vermirlər, mən prosesə girək. Açıq prosesdə jurnalist olaraq, bizim pres kartımız olaraq, biz niyə girə bilmirik? Azərbaycan qanunvericiliyi yoxdur, biz niyə məhkəməyə girə bilmirik? Hansı polis dövləti də burada qanunlarla idarə olunmur bu ölkə? Gəlin sakit danışaq, bizi sanırsaq, biz niyə məhkəmə prosesinə girə bilmirik? Bu ölkədə niyə jurnalistə təhsil göstərmirik? Gəlin zəhmət deyilsə, bizi sanın içəri. Niyə qaldırsan sözü? Biz necə sakit gözləyirsən jurnalistə, bir et konu olsun. Necə, jurnalistə təhsil qoymayıblar burada. Necə sakit bizi orada gözləyirlər, bıraxmırlar bizi içəri. Qanunlar işləmir bu dövlətə, gəlin bizi qanunlarla bıraxın içəri. Dövlət var burada, qanun var burada. Mən kanun verirsin, aşmaq edə bilərsin. Gəl içəri getmirəm, mən sanım içəri. Biz jurnalistik. Bizə niyə icazə vermişsiniz işləyə? Dövlət yoxdur bu ölkədə. Niyə cavab vermişsiniz jurnalistlər? Sən olaraq ki, vətəndaşlar, siz kimsiniz? Jurnalistlər niyə bıraxmırsınız içəri? Gəncə işi prosesinə, vətəndaşların azad girə biləcəyi işə. Niyə bıraxmırsınız? Məhkəmə açıq deyil, hamı içəri getməli deyil. Niyə bıraxmırsınız bizi içəri? Biz vətəndaş deyirik ölkəni, jurnalist deyirik, görmüşsün, mətbuat şurasını tanıdığım mən jurnalistlər. Mənə niyə bıraxmırsınız prosesə? Zalda yer yoxdur, mən çöldə gözləyəm, qapım ağzından. Hamıdan birinci gəlmişdi, məsələn, biz də onları bıraxmazdık. Birinci bizdən preskat tələb elədik.
sonra bizdən cavabı və şəxsiyyət vəsiqəsini verəcək. Heç bir qanun əsası yoxdur. Açıq prosesdə, jurnalistin nə vaxtdan prosesdə tələb edirlər? Hansı qanun verici idi? Biz 67-ci maddənin tələblərini niyə fikir olmuş şəkildə pozursunuz? Rəhbət olmasa sakitdir. Sakitdir, hörmətdir. Jurnalistə təzyiq göstərin. Rəhbət olmasa sakitdir.